Hepinizi hoş gördük değerli müdavimler. Müəllim Ol Tədris Mərkəzindən sizləri salamlayıram. Mən kurikulum bələdçiniz Zülfüqar Maylov. Bu dərsimizin mövzusu təlim üsulları adlanır. Təlim üsullarından danışacağıq. Bildiyimiz kimi qəbula təlim üsullarından 2 və 3 sual düşür. Həmin 2-3 sualı diqqətli şəkildə, düzgün şəkildə cavablandırmaq üçün sadəcə və sadəcə bu videonun sona qədər diqqətli şəkildə izləyib qeydlər aparmaq kifayətdir. Dəftərləriniz və qələmləriniz hazırdırsa dərsimizə başlaya bilərik. Təlim üsullarından qəbula düşür sayı etibarilə 30-35 təlim üsulu, yəni hər il belə olur. 30-35 təlim üsulunu biz öyrənməliyik ki, ondan qəbulda rastımıza çıxacaq. İstənilən sualı cavablandıra bilək. Həmçinin dərs həyatımızda, məktəb həyatımızda dərs keçən zamanda bu təlim üsullarından rahat şəkildə istifadə edə bilək. Bugün öyrənəcəyimiz təlim üsulları sırasına daxildir birincisi beyin həmləsi. Beyin həmləsi. Beyin həmləsi iş üsulu ən məşhur iş üsullarından biridir. Yəni bunu hər kəs tətbiq edə bilər, hər dərsdə tətbiq etmək daha rahatdır, da mümkündür. Beyin həmləsi üsulunu ortaya çıxarıb Amerika psixoloqu Osborne 1953-cü ildə yəni bu beyin həmləsi üsulunu yaradıb. Bu beyin həmləsi necə tətbiq olunur və nə üçün lazımdır? Beyin həmləsi şagirdlərin mövcud fikir və ideyalarını bir araya toplamaq üçün istifadə olunan təlim üsuludur. Müəllim dərsə başlamazdan öncə, dərsin əvvəlində bir problem təklif edir şagirdlərə və ya bir tapşırıq verir, bir situasiya qurur şagirdlər üçün. Başlayır şagirdlərin mövcud fikirlərini, yəni söylədiyi sualla bağlı olan fikirlərini, ideyalarını toplamağa. Demək, müəllim nə edir? Yazır lövhəyə bir problem. Məsələn, yazılı lövhənin yuxarısında problem. Başlayır şagirdlərin fikirlərini toplamağa. Bir şagird deyir ki, müəllim, bu problemi həll etmək üçün A variantı daha uyğundur. Və ya başqa bir şagird deyir ki, mənim belə bir variantım var, bu problemi gəlin bununla həll edək. Hər kəs öz variantını söylüyür, öz fikrini irəli söylüyür, ideyasını təklif edir. Müəllim də həmin şagirdlərin ideyalarını mühakimə etmədən, əsaslandırma tələb etmədən başlayır ardıcıl şəkildə qeyd etməyə. Məsələn, bir şagird söylədi bir fikir. Bu oldu birinci fikir, ikinci fikir, üçüncü fikir, dördüncü fikir və s. Şagirdlərin nə qədər fikirləri varsa hamısı burada qeyd olunur. Yenə də deyirəm, müəllim şagirddən söylədiyi fikri əsaslandırmağını istəmir və ya digər şagirdlər hər hansı bir sinif yoldaşının fikrini mühakimə etmir. Kim nə fikir bilirsə, nə ideya bilirsə hamısını söylüyor. Çünki mövcud olan bütün fikir və ideyalar ortaya qoyulan problemin həlli üçün ilk addım ola bilər. Hər kəs fikrin ideyasını söyləyib bitirdimi? Müəllim başlayır şagirdlərin mövcud ideyalarını, fikirlərini ortaya qoymağa, müzakirəyə çıxarmağa. Müzakirəyə çıxararaq həmin problem üçün ən uyğun olan ideya, həll yolu axtarılıb tapılır. Yəni bu beyin həmləsi üsulu sadəcə bundan ibarətdir. Problem şagirdlərin bütün fikirləri əsaslandırma olmasın. Kimin nə fikri var sərbəst şəkildə söyləyə bilər. Sonda da yığılmış fikirlərdən, ideyalardan müzakirə başlanılır. Bu qədər. Beyin həmləsi budur. Kim tərəfindən yaradılıb? 1953-cü ildə Amerika psixoloqu Osborne tərəfindən yaradılıb. Bunu da məlumat xarakterli olsun deyə yadda saxlayaq. Biz məsələn problem qoya bilərik ortaya ki, dərsimizlə bağlı və ya sual qoya bilərik, tapşırıq qoya bilərik, məsələ qoya bilərik. Dərsimizə uyğun, mövzumuza uyğun bu dəyişə bilər. Bu beyin həmləsinə əqli hücum da deyirlər, beyin fırtınası da deyirlər, hamısı onun sinonimləridir. Əqli hücum, beyin fırtınası. Daha çox şagirdlərin dərsə adaptasiya olmaları üçün isinmə hərəkəti kimi bunu təsəvvür edə bilərik. Necə ki, idmana başlamazdan əvvəl isinmə hərəkətləri olunur. Burada da dərsə başlamazdan əvvəl bir beyin fırtınası eləyir ki, şagirdlərin beyni keçəcəyimiz mövzuya uyğunlaşsın. Yəni, beyin isinsin. Beyin həmləsi üsulu bu qədər. Yəni, qəbula da sual düşəndə bunları bilməyimiz beyin həmləsindən düşəcək istənilən sualı cavablandırmağımıza yetərlidir. Öyrənəcəyimiz digər təlim üsulu adlanır. BIBO. BIBO təlim üsulu çox məşhur təlim üsullarından biridir. Burada şagirdin mövcud bilikləri ilə əvvəlki bilikləri arasında bir əlaqə qurulur. Şagird öyrəndiyi yeni məlumatları refleksiya edə bilir. Həmçinin də şagirdlərdə sual tərtib etmə bacarığı formalaşır. İndi bu BIBO üsulunu biz necə tətbiq edə bilərik? Sonra bu dediklərimizi bir də ümumiləşdirib sonda deyəcəyik. BIBO iş üsulu belə tətbiq olunur. Müəllim lövhəni bölür 3 yerə. Formada 3 yerə. Birinci hissədə yazır ki, bilirəm.
bilirəm. Buraya yazır ki, istəyirəm biləm. İstəyirəm nə? İstəyirəm biləm. Sonda da yazır, öyrəndim. Bibönün açıqlaması budur. Bilirəm, istəyirəm biləm və öyrəndim. Bunları yazdı mı? Bugün məsələn bir mövzu keçəcəyik. Deyək ki, ana dil dərsi, Azərbaycan dili dərsidir. Fe'l mövzusunu keçəcəyik. Deyirik şagirdlərə ki, fe'llə bağlı nələri bilirsiniz? Şagirdlər indi ibtidai sinifdə də bunu öyrəniblər. Yuxarı siniflərdə də bunu öyrəniblər. Biz gəlib çatmışıq 10-cu sinifdəyik və BB üsulundan məsələn istifadə edirik. Şagirdlər yazır bura ki, mənim fe'l hərəkəti bildirir, zamanları var, kim İndiki zaman, keçmiş zaman, gələcək zaman, sualları bunlardır, növləri bunlardır, şəkilləri bunlardır. Şagirdlər nələri bilirlər, bura qeyd edirlər. Yəni, nələri bilirlər, bilirəmə qeyd edirlər. Bəs siz fe'llə bağlı nələri bilmək istəyirsiniz? Məsələn, şagird deyə bilər ki, məlim, mən təsriflənən forma ilə təsriflənməyən formanı bir-birindən ayıra bilmirəm. Mən bunu bilmək istəyirəm. Hə. Və ya bir şagird qeyd edər ki, məlim, mən fe'lin növlərinə aid olan cümlələri ayıra bilmirəm, ayırmaqda çətinlik çəkirəm. Və ya bu feilləri ayırmaqda çətinlik çəkirəm. Onu da müəllim qeyd edir bura. Və ya mən feillə bağlı bunu bilmirəm, bunu bilmək istəyirəm. Nəyi bilmək istəyirlərsə mövzu ilə bağlı. Hamısını qeyd edir müəllim bura. Hə. Müəllim artıq sinifdən bir diaqnostik qiymətləndirmə aparmış oldu. Nə aparmış oldu? Diaqnostik qiymətləndirmə. Diaqnostik qiymətləndirmə şagirdin ilkin bilik və bacarıqlarını qiymətləndirmək üçün olan məktəb daxili qiymətləndirmə növüdür. Biz şagirdlərin nəyin bilib, nəyin bilmədiyini ortaya çıxarmaqla bir diaqnostik qiymətləndirmə apardıq. Məhz diaqnostik qiymətləndirməyə əsasən biz artıq dərsimizi keçə bilərik. Biz bilirik ki, şagirdlər nəyi bilmək istəyirlər və ya nə onlara məlumdur. Başlayırıq dərsimizi bunların üzərində qururuq, dərsimizi keçirik və nəticədə şagirdlər dərsi öyrənəndən sonra şagirdlərin öyrəndiklərini burada qeyd etdik. Mən bunu, bunu öyrəndim, mən bunu öyrəndim, mən bunu öyrəndim. Nəyi öyrəndilərsə qeyd edirlər. Bu oldu BB üsulu. Ona görə biz deyirik ki, BB üsulunda 1. Diaqnostik qiymətləndirmə var. İkincisi, şagird yeni bilikləri ilə, əvvəlki bilikləri arasında əlaqə qurmuş olur. Bir şagird əgər yeni bilikləri ilə, əvvəlki bilikləri arasında əlaqə qura bilirsə, demək ki, biz orada BB üsulundan istifadə etmişik. Həmçinin şagird istəyirəm biləndə qeyd edir, axı mən bunu bilmirəm, bunu bilmək istəyirəm. Və ya bu necə ola bilər, mən bunu necə fərqləndirə bilərəm, bu növü bu növdən necə fərqləndirə bilərəm və ya hər fənnə aid olan bir sual. Şagird suallar qoyduğu üçün bura sualların qeyd etdiyi üçün, ona qaranlıq qalan məqamları qeyd etdiyi üçün, BB üsulu şagirdlərdə sual tərtib etmə bacarığında formalaşdırır. Sual tərtib etmə bacarığında formalaşdırır. Deməli, BB üsulunda əsas anlayış nə oldu? Əvvəlki biliklə, yeni bilik arasında əlaqə, əsas anlayış budur. Diaqnostik qiymətləndirmə, həmçinin sual tərtib etmə bacarığı. Deməli, BB ilə bağlı bu üç anlayışı yadda saxlayırıq. Əvvəlki biliklə yeni bilik arasında əlaqə, diaqnostik qiymətləndirmə, bir də sual tərtib etmə bacarığı. Bu üç nəsini yadda saxlayaq, bizə kifayət edir ki, istənilən sualı cavablandıra bilək BB ilə bağlı. İndi öyrənəcəyimiz növbəti təlim üsulu adlanır klaster. Klaster üsulu nədir? Klaster üsulu belə bir üsuldur. Mənası şaxələndirmədir. Şagirdin mövcud biliklərini, informasiyasını, məlumatlarını aktivləşdirmək üçün istifadə olunur. Nə üçün istifadə olunur? Şagirdin mövcud biliklərini aktivləşdirmək üçün. Bunu yadda saxlayaq. Nə üçündür? Mövcud bilik, qısa yazıram, bilik aktivləşdirmək üçün. Yəni, şagird nəyi bilirsə, nələri bilirsə, onları aktivləşdirmək üçün istifadə edirik klaster üsulundan. Klaster üsulunun mənası şaxələndirmə və ya hörümcək toru adlanır. Belə tətbiq olunur bu klaster üsulu. Mərkəzdə bir söz yazılır, bir anlayış yazılır. Məsələn, bayaq feildən danışdıq. Buraya yaza bilərik yenidən feil. Məsələn, mərkəzdə yazılır feil. Şagirdlərə deyirik ki, feillə bağlı nələri bilirsiniz? Nələri bilirsiniz feillə bağlı? Şagird deyir ki, məsələn, mən feilin hərəkət bildiyini bilirəm. Məsələn, feil hərəkət bildirir. Sualları nə edir, nə etdi, nə edəcəkdir? Sualların qeyd edirik.
Zamanları zamanlara bölünür. Məsələn, təzədən yazırıq bura indiki, bura yazırıq keçmiş, bura yazırıq gələcək zaman. Məsələn, keçmiş zaman bölünür, şuhudi keçmiş zaman, nəqli keçmiş zaman. Gələcək zaman bölünür, qeyri-qəti gələcək zaman, qəti gələcək zaman. Və ya şəkilləri bunlardır. Növləri bunlardır. Məsələn, məlum növ, məçhul növ. Bu formada görürsünüz, bir mərkəzdən başladıq, şaxələnə-şaxələnə gedirik üzü o tərəfə. Klaster budur. Mərkəzdə bir anlayış yazılır və ona uyğun olan ifadələr boş xanalarda doldurulur. Sanki mərkəzdən hörümcək başlayır öz torunu kənarlara doğru tikməyə, hazırlamağa. Buna adlanır klaster, iş üsulu adlanır. Nə üçün oldu? Mövcud bilikləri, yəni şagirdin feillə bağlı olan mövcud biliklərini aktivləşdirmək üçün biz klasterdən istifadə etdik. Bu klaster iş üsulu BİBÖ-də olduğu kimi diaqnostik qiymətləndirmə aparmaq üçün müəllimə köməkliyik edir. Niyə görə burada diaqnostik qiymətləndirmə var? Çünki yenə də şagirdin hər hansı bir mövzu ilə bağlı nələrin bilib-bilmədiyini ortaya çıxarmış olur. Diagnostik qiymətləndirmə var burada, yəni bunu bir bölümdə də bayaq qeyd etmişdik. Və bir də əsas məqam nədir klasterdə? Lakonik fikir ifadə etmə. Lakonik qısa deməkdir də. Sizə əgər belə bir sual düşsə, qarşınıza belə bir sual çıxsa ki, hansı təlim üsulu lakonik şəkildə fikir ifadə etməyə xidmət edir? Onlardan biri klasterdir. Növbətisi hansıdır? Dərs izahlarında qeyd edəcəyik. Nədir? Klasterdir. Klaster gördüyümüz kimi, feillə bağlı olan bütün fikirləri lakonik şəkildə ifadə etdi, bir görüntüdə. Bir var bunları tək-tək oturub yazaq, bir də var qısa şəkilləri. Lakonik şəkildə, konspekt şəklində, klasterdə bunu biz ifadə etdik. Ona görə deyirik ki, fikri lakonik ifadə etmə, qısa şəkildə fikir ifadə etmə bacarığı formalaşdırır, klaster iş üsulu. Klasterlə bağlı nəyi öyrəndik? Şaxələndirmədir, mövcud bilikləri aktivləşdirir, diaqnostik qiymətləndirmə zamanı istifadə edirik, bir də lakonik fikir ifadə etmə. Başqa burada bir şey gördük biz. Sanki ümumidən xüsusiyə doğru getmə var burada. Nə var burada? Mərkəzdə ümumi bir söz yazılıb, ümumidən xüsusiyə doğru getmə var. Ümumidən xüsusiyə getmək də bizim üçün deduktiv düşüncədir. Yəni, deduktiv düşüncə, deduksiya klasterdə özünü göstərir. Mərkəzdə ümumi, ümumidən gedirik xüsusi nəticələrə doğru. Bu bizim üçün nədir? Deduktiv mühakimə. Bunu da deyə bilərik ki, klaster üsulu tətbiq olunan zaman şagirdlər deduktiv mühakimə aparmış olurlar. Klaster üsulunu öyrəndik. Növbəti öyrənəcəyimiz üsul adlanır anlayışın çıxarılması. Anlayışın çıxarılması. Anlayışın çıxarılması klasterin tərsinə olan bir iş üsuludur. İndi burada da bir söz assosiasiyası yaradırıq. Klasterdə oxlar mərkəzdən bu tərəfə gedirdi. Belə bu formada çıxırdı. Yəni, mərkəzdə ümumi söz yazılırdı, xüsusilər kənarda. Anlayışın çıxarılmasında isə bu fərqlidir. Anlayışın çıxarılmasında. Bu nədir? Bu fərqlidir. Yenidən yazıq. Belə ki, mərkəzdə sual işarəsi yazılır, kənarlarda isə ipucu sözlər yazılır və ya hər hansı bir anlayışlar yazılır. Məsələn, biz yazırıq bura İngiltərə. İngiltərə. Bu hissəyə yazırıq Madagaskar. Bura yazırıq Şri Lanka. Dövlətlərin adlarıdır. Şri Lanka yazırıq. Bu hissəyə yazırıq məsələn Yaponiya. Şagirdlərə deyirik ki, bu 4 dənə dövlət üçün ümumi cəhət sizcə nə ola bilər? Ortaq nöqtə nə ola bilər? İngiltərə, Yaponiya, Madagaskar, Şri Lanka, başqalarını da yaza bilərik. Mən sadəcə 4-ünü yazdım. Bu 4-ü üçün ümumi cəhət nə ola bilər? Bu sual işarəsinin yerinə nə yazılmalıdır? Şagirdlər də fikirləşir, mövcud biliklərini bir-biri ilə əlaqələndirir və söyləyir ki, müəllim, burada ortaq nöqtə olmalıdır. Bunların 4-ü də nədir? Ada dövlətidir. Adada yerləşən dövlətlərdir. Yəni, şagird 4-ü üçün də ümumi bir fikir söylədi. Nə etdi şagird? Verilənlərə əsasən anlayış çıxartdı. Ona görə deyirik ki, anlayışın çıxarılması iş üsulunda şagird bildikləri arasında əlaqə qurur. Bildikləri
arasında neyir? Əlaqə qurur. Daha sonra burada ne oldu? Ortak nöqtəyə gəlir. Ortak nöqtə. Yəni anlayış çıxarır. Ortak nöqtəyə gəlir. Həmçinin də şagird nə etdi? Xüsusi verilənlərdən ümumiyə doğru getdi. Xüsusi verilənlərdən ümumi nəticə çıxarmaq da induktiv mühakimədir. Yəni induksiyadır. Deməli şagird burada induktiv düşünür. Bunu da yadda saxlayaq. Anlayışın çıxarılması klaster iş üsuluna tərs olan bir iş üsuludur. Belə, anlayışın çıxarılması ilə bağlı öyrənəcəklərimiz bunlar. Bildiklər arasında əlaqə, ortaq nöqtə və induktiv düşünmə. Bunları silək. Növbəti öyrənəcəyimiz iş üsulu isə karusel adlanır. Karusel. Karusel əyləncə üçün istifadə olunan bir vasitədir. Bəs burada iş üsulu kimi biz bunu necə istifadə edirik? Yəni bu nə deməkdir? Gəlin birlikdə öyrənək. Karusel iş üsulu belədir ki, sinifdə təbii ki bir müəllim var. Bu müəllim olsun. Müəllim şagirdləri qruplara bölür. Hesab edin ki bunlar qrupdur. Bu olsun birinci qrup, bu olsun ikinci qrup, üçüncü qrup, bu da dördüncü qrup. Müəllim tapşırıq yazılmış bir vərəqi, hər hansı bir vərəq olur müəllimlərində, Vatman kağızı da ola bilər. Tapşırıq yazır ora, adi A4 kağızı da ola bilər. Məsələn, tapşırıqı yazır ora, misal deyək və ya bir məsələ deyək, problem deyək, qeyd edir ora. Verir birinci qrupa. Birinci qrup başlayır məsləhət eləyə-eləyə müəllimin verdiyi tapşırığı icra etməyə. Yəni müəllimin verdiyi tapşırığa öz cavablarını yazır. Kağız ötürülür ikinci qrupa. İkinci qrup özündən əvvəlki qrupun fikirlərini qiymətləndirir, dəyərləndirir, öz fikirlərini də ora əlavə edir. İkinci qrupdan ötürülür üçüncü qrupa. Üçüncü qrupda özündən əvvəl kim nə yazıb, başlayır onları analiz edir, gözdən keçir, münasibətini bildirir, qiymət verir, öz fikrini yazır. Üçüncü qrup ötürülür dördüncü qrupa, yəni sonuncu qrupa. Sonuncu qrupda öz fikrini yazır, qeyd eləyir və nəhayət oradan da gəlir, çatır vərəq müəllimə. Fikir verdisə karusel şəklində vərəq döndü. Məhz bu dönmə prosesi olduğu üçün bu təlim üsuluna, iş üsuluna ad qoyublar. Karusel. Nə oldu? Müəllim kağızı birinci qrupa verdi, ikinci qrup, üçüncü qrup, dördüncü qrup. Amma bir tapşırıq icra olundu və hər qrup özündən əvvəlki qrupun fikrini qiymətləndirdi. Ona görə biz deyirik ki, karusel iş üsulunda yoldaş qiymətləndirməsi var. Nə var? Yoldaş qiymətləndirməsi. Yoldaş qiymətləndirmə. Bunu yadda saxlayaq. Yəni karusel iş üsulunun ən maraqlı tərəfi yoldaş qiymətləndirmədir. Bununla bağlı, bu təlim üsulu ilə bağlı öyrənəcəyimiz başqa bir məqam yoxdur. Bunları yadda saxlayaq, kifayətdir. Yoldaş qiymətləndirmə harda oldu? Karusel. Bir də başqa bir təlim üsulunda var, onu da izahlarda qeyd edəcəyik. Demək, karuseli də öyrəndik. Öyrənək indi sinektika iş üsulunu. Sinektika iş üsuluna başlamadan önce bir şeyi gözden keçirək. Biz hansıları öyrəndik? Beynimizdə qarışdırmayaq. Öyrəndik beyin həmləsini, bir bönü, anlayışın çıxarılmasını, klasteri, karuseli. İndi isə öyrənirik sinektikanı. Sinektika iş üsulu qrupla problem həll etmək iş üsuludur. Bu iş sözün mənası, yəni sinektikanın lüğəvi mənası Yunan dilində müxtəlif cinsli elementlərin birləşməsidir. Adı çox qəribədir. Müxtəlif cinsli elementlərin birləşməsi. Elementlərin birləşməsi. Yəni özü sinektikadır, mənası da boydadır. Deməli, sinektika sözünün mənası müxtəlif cinsli elementlərin birləşməsidir. Hər ehtimal bunu məlumat üçün yadda saxlayaq. Variant şəklində haradasa rastımıza çıxa bilər və ya bir başlıq kimi bunu verə bilərlər. Oxuyan kimi müxtəlif cinsli elementlərin birləşməsi yadımıza düşsün sinektika. Sadəcə bunu məlumat kimi yadda saxlayın. Başqa bir məntiqi tərəfi yoxdur bizim üçün burada. Yəni təbii ki, təlim üsulu ilə uzlaşması var. Sadəcə siz məlumat kimi yadda saxlayın. Sinektika iş üsulu necə tətbiq olunur? Yox, ona keçməzdən önce bir şey də qeyd edəcəm sizin üçün. Bayaq biz klaster iş üsulunda belə bir şey qeyd etdik ki, klaster iş üsulunda şagird mövcud biliklərini aktivləşdiririk. Şagirdin biliklərini aktivləşdiririk. Burada isə deyirik ki, şagirdin düşüncəsini
aktivleştiririk. Aktivleştiririk. Həmçinin şagird düşüncəsini stimullaşdırırıq. Hansı formada? Qrup formasında. Bunu yadda saxlayaq. Sinektika, müxtəlif cinsli elementlərin birləşməsi. Şagird düşüncəsini aktivləşdirmək, stimullaşdırmaq. Hansı formada? Qrup formasında. Bu dediyim cümlələri xüsusi olaraq yadda saxlayın. Çox şeyi əzbərləmirik. Yalnız lazım olan hissələri əzbərləyirik. Testləri işlədikcə görəcəksiniz ki, bu hissələrin hər biri testdə bizə lazımdır. Sinektika ilə bağlı məlumatlar bu qədər. Pəs bu iş üsulunu necə biz tətbiq edirik? Sinektika iş üsulu bu formada tətbiq olunur. Bir A qrupu olur, bir də B qrupu olur. İki qrup olur. Bir də təbii ki, həmişəki kimi müəllim. Müəllim bir vəziyyət yaradır, yəni şagirdləri qrupa bölür və şagirdlərə tapşırır ki, məsələn A qrupuna. Siz B qrupuna suallar verin. Məsələn, suallar verin və ya problem verin, tapşırıq verin. B qrupu onu həll eləsin. A variant, A qrupu sual verir, B qrupu isə həll eləyir, cavablayır. Məsələn, A qrupu bir problem ön plana çəkir ki, düşünün ki, günəş yox olub, günəş yoxdur daha. Həyat necə olacaq? Məsələn, problem ünvanladı A qrupuna, B qrupuna. B də başlayır öz fikirlərini söyləməyə, ideyalarını söyləməyə, proqnozlarını verməyə. Beləliklə, bu iş üsulu adlanır sinektika. Təbii ki, A qrupu da B qrupunun həll yollarına öz münasibətini bildirir. Nəticədə qarşılıqlı müzakirə baş verir və biz ona görə deyirik ki, sinektika qruplar şəklində problem həll etmə üsuludur. Yəni, qarşılıqlı şəkildə müzakirə edərək, mövcud həll yollarını dəyərləndirərək problem həll olunur. Nədir sinektika? Qrup şəklində problem həll etmə. Problem həll etmə. Bunlar yadda saxlayaq. Müxtəlif cinsli element birləşməsi, sinektika. Düşüncəni aktivləşdirmək üçün, stimullaşdırmaq üçün qrup şəklində aparılır. Sinektika. Problem həll etmə qruplar şəklində. Sinektika. Bir də bir qrup plan irəli sürür, problem irəli sürür, digər qrup cavablandırır. Nə oldu bu bizim üçün? Sinektika. Bu qədər. Rahat sinektika üsulu. İndi öyrənək ən məşhur üsullardan biri olan zigzag iş üsulunu. Zigzag iş üsulu iri həcimli əsərləri oxumaq üçün istifadə olunur. Nə üçün istifadə olunur? İri həcimli əsəri qısa zamanda oxumaq üçün. Qısa zamanda. Elə əsərlər olur ki, məsələn 50 səhifə, 100 səhifə və ya 30 səhifə. Onu biz 45 dəqiqə ərzində oxuyub çatdıra bilmərik. Qısa zamanda iri həcimli əsərin oxunulması üçün istifadə edirik zigzag üsulundan. Qaydası budur. Bunun üçün istifadə edirik. Şagirdləri müəllim qruplara bölür. Məsələn, sinifdə 16 şagird var. Şagirdləri bölürük 4 dənə qrupa. Nəyə bölürük şagirdləri? 4 dənə qrupa. Birinci şagird, ikinci şagird, dördüncü şagird. 1, 2, 3, dördüncü şagird. 1, 2, 3, 4. 1, 2, 3, 4. Şagirdləri qruplara böldük mü? Bu qruplara biz deyirik ana qruplar. Ana doğma qruplar da deyə bilərik. Nə deyirik bunlara? Doğma qruplar deyirik. Hələ heç bir iş görməmişik. Hələ ki, şagirdləri təkcə qruplara bölmüşük. Başlayırıq yenidən şagirdləri qruplara bölməyə. Yəni, həmin bu şagirdləri yenidən qruplara bölürük. Yenə də 4 qrup. İndi nə edirik? Bu qrupdan biri götürürük, qoyuruq bura. Buradan da biri götürüb qoyuruq bura. Buradan da biri götürüb qoyuruq bura. Bu qrupdan da biri. İkiləri də bu qrupda. Üçləri də bu qrupda. Dördləri də bu qrupda yerləşdiririk. Və ortaya çıxan bu qruplara biz deyirik ekspert qruplar. Yəni tədqiqatçı qruplar. Ekspert qruplar deyirik. İndi isə işə başlaya bilərik. Artıq işimizin bir qismi getdi zigzag üsulunda. Müəllim, məsələn, əsər verib şagirdlərə oxumalıyıq. 45 dəqiqə ərzində əsəri oxumalıyıq. Əsərimiz 28 səhifədir. Neçə səhifədir? 28 səhifə. 28 səhifəli əsəri oxumaq üçün bizə lazımdır təqribən bir səhifəni 2 dəqiqə yarım oxusaq, 56 dəqiqə, 60 dəqiqədə 60 dəqiqə vaxt lazımdır. Halbuki bizim dərsimiz 45 dəqiqədir. Biz
60 dəqiqəlik bir dərsi 45 dəqiqəyə necə sıxışdıra bilərik? Yəni necə o kitabı oxuya bilərik, əsəri oxuya bilərik? Onun üçün müəllim 28 səhifəlik əsəri bölür. Birinci qrupa tapşırır ki, siz ilk 7 səhifəni oxuyun. İkinci qrup 7-ci səhifədən 14-cü səhifəyə qədər oxusun. Üçüncü qrup 14-dən oxusun 21-ci səhifəyə qədər. Dördüncü qrup oxusun 21-dən 28-ci səhifəyə qədər. Demək, hər qrupa düşdü 7 səhifə. Bayaq dedik ki, 2 dəqiqə yarım vaxt lazımdır da bu 7 səhifəni oxumağa. 7-ni 2 yarıma vursaq, 18 dəqiqə deyək. Demək, biz əsəri oxumaq üçün, 28 dəqiqəlik əsəri oxumaq üçün 18 dəqiqə vaxt sərf etdik. Amma hələ ki, fərqli ekspert qrupları oxuyub bunları. 18 dəqiqədə hamı qarşıya qoyulan tələbi oxuyub bitirdi mi? İndi nə edirik? Qruplara deyirik ki, ekspert qruplarına. Hər kəs öz ana qrupuna qayıtsın. Məsələn, bir qayıdır bura. İki qayıdır bura. Üç də qayıdır. Dörd də buradan qayıdır. Qayıtdı mı? Nəticədə əsəri tam bilən bir qrup formalaşdı mı? Məsələn, 1 7 səhifə oxuyub, 2 7-dən o tərəf 14-ə oxuyub, 3 14-dən 21-ə, 4 də 21-dən 28-ci səhifəyə qədər oxuyub. Nəticədə bir əsər haqqında təsəvvürü olan bir qrup formalaşdı. İndi başlayır birinci qrup öyrəndiklərini ümumiləşdirib danışır, ikinci qrup ardın, üçüncü qrup onun ardın, 4-dəki sonluğun danışır və hər kəs əsər haqqında təsəvvür sahibi olur, əsəri öyrənmiş olur. Ona görə deyirik ki, zigzag üsulu nəyə xidmət edir? İri həcmli əsərləri qısa zamanda oxumağa. Ana qrup, doğma qrup və ekspert qruplar sayəsində biz bunu eləyə bilərik. Zigzag üsulu həm də müzakirə üsuludur. Onu da öyrənəcək müzakirə şəklində necə tətbiq edə bilərik. Hələ ki, bunu yadda saxlayaq, iri həcmli əsərləri qısa zamanda oxumaq üçün zigzag üsulundan istifadə olunur. Belə, bu da oldu bizim zigzag üsulumuz. Son öyrənəcəyimiz üsul adlanır 3-2-1 üsulu. 3-2-1 üsulu çox maraqlı bir üsuldur. Adətən dərsin sonunda tətbiq oluna bilən bir üsuldur. Çünki refleksiya etmək üçün istifadə edə bilərik bu üsuldan. 3-2-1 üsulu necə tətbiq olunur? Dediyim kimi, dərsin sonunda daha çox istifadə olunur bundan. Müəllim şagirdlərə deyir ki, dərsin sonuna bir 5 dəqiqə qalmış filan, 10 dəqiqə qalmış. Deyir ki, dərsdə 3 öyrəndiyin yazaq. 3 öyrəndiyin məlumatı qeyd et. Yəni, dərsin sonudur, 5 dəqiqə qalıb. Deyirik şagirdə ki, 3 öyrəndiyin məlumatı qeyd et. 2 maraqlı məqamı qeyd et. Yəni, dərsdə öyrəndiyin 2 maraqlı məqam nə olubsa, onu qeyd et. Bir də, sənə qaranlıq qalan sualı qeyd et. Qaranlıq qalan məqam. Demək, şagird burada nələri qeyd edir? Dərsdə öyrəndiyi 3 məlumatı, ona maraqlı gələn 2 məqamı və ona qaranlıq qalan 1 məqamı qeyd edir. Bu oldu 3-2-1 üsulu. Refleksiya üçün istifadə olunur. Nə üçün? Refleksiya, yəni dərsin sonunda şagirdin özünü qiymətləndirməsi üçün. Refleksiya üçün. Bilirik ki, refleksiya dərsin sonunda istifadə olunur. Refleksiya üsulu kimi 3-2-1 üsulundan istifadə edirik. Bayaq bir şey qeyd etdik, sonra yazmadıq. Onu da yazın, dəftərinizə qeyd edin. BB üsulunda da refleksiya var. Çünki sonda öyrənmək söhbətini qeyd edirik deyə orada da refleksiya aparırıq. Yəni, öyrəndiklərimizi gözdən keçiririk. Bu oldu bizim üçün nə? 3-2-1 üsulu. 3-2-1 üsulu haqqında bir məsələni də qeyd edin. Sual tərtib etmə bacarığı formalaşdırır. Sual tərtib etməni bayaq BB üçün də qeyd etmişdik. Yəni, burada qaranlıq qalan məqamı sual şəklində qeyd etdiyi üçün deyirik ki, 3-2-1 üsulu şagirdlərdə sual tərtib etmə bacarığını formalaşdırır. BB-də də var sual tərtib etmə, burada da. Bunlar incə məqamlardır. Bu dediyim, yazdığım hissələri siz də qeyd edin. Yazın ki, işimiz asan da olsun. 3-2-1 üsulunu bildik. Beləliklə, bu video izahda öyrənəcəyimiz təlim üsulları bu qədər. Sizə indi bir tapşırıq verəcəm. Tapşırığımız nədir? Bu dərsi izlədiniz, videonu izlədiniz, nələrsə öyrəndiniz, məlumatlar. İndi biz 3-2-1 üsulundan istifadə edərək öyrəndiklərimizi qeyd edək. Videonun şərh bölümündə dərsdə öyrəndiyiniz 3 məlumatı qeyd edərsiniz. Məsələn, mən bunu öyrəndim, bunu öyrəndim, bunu öyrəndim. Sizə maraqlı gələn 2 məqamı qeyd edərsiniz. Məsələn, bu təlim üsulu mənə maraqlı idi, bu hissə mənə maraqlı idi. 2 maraqlı məqamı qeyd edərsiniz. Sizə qaranlıq qalan sual var isə, sualınızı qeyd edərsiniz.
Mən sizin yazdığınız bütün cavabları izləyəcəm, öz fikrimi də sizin cavablarınıza bildirəcəm. Bunu qeyd edərsiniz. Bu sizin, nə deyək, ev tapşırığınız. Ev tapşırığı. Bu bir tapşırıq. Bu tapşırığı icra etsəz, refleksiya etmiş olacaqsınız ki, refleksiya etmək də öyrənməni daha da möhkəmləndirir. Bunu yaddan çıxarmayaq. Refleksiya etmək öyrənməni daha da möhkəmləndirir. 3-2-1 vasitəsilə siz öyrəndiyinizi refleksiya etsəz, bu öyrəndikləriniz əbədiyyən sizindən qalacaq. Bu bir tapşırıq. İkinci tapşırığımız nə olacaq? Bu birinci tapşırıq. İkinci tapşırıq da budur ki, bu keçdiyimiz, öyrəndiyimiz təlim usulları ilə bağlı Telegram kanallarımızda suallar paylaşılacaq. Həmin sualları işləyərsiniz. Telegram kanallarımızı burada qeyd edirəm. Linklər, yəni Telegram kanallarının linki videonun açıqlama bölümündə var. Oradan girə bilərsiniz. Deməli, Müəllim ol Telegram kanalı, birinci kanal. Bir də ikinci kanalımızda paylaşılacaq. Kurikulum TV. Müəllim ol və Kurikulum TV Telegram kanallarımızda da bu öyrəndiyimiz mövzuya suallar paylaşılacaq. Öyrəndiklərinizi daha da möhkəmləndirmək üçün kanallara girib sualları işləmək yetərlidir. Cəmi 2 tapşırığımız oldu. Bu, təlim usullarına bağlı öyrənəcəyimiz birinci hissə. Videonun davamını gəlməyini istəyirsinizsə, şərh bölümündə öz fikirlərinizi qeyd edə bilərsiniz. Növbəti video izahlarda görüşənə dək, özünüzə yaxşı baxın, sağlıqla qalın.